Ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr edilmiş rezidentlərin 10-cu elmi təcrübə yubiley konfransı keçirilib. Konfransda çıxış edənlər ulu öndərin təhsilin inkişafına verdiyi töhfələrdən və rezidentlərin elmi işlərinin əhəmiyyətindən danışıblar. Azərbaycan Tibb Universitetinin rektoru Professor Gəray Gərəybəyli Səhiyyə TV-yə açıqlamasında bildirib ki, rezidentlər bu il əvvəlki illərdən fərqli olaraq işlərində daha fəallıq göstəriblər. Böyük fərəhlə də qeyd etmək istəyirəm. Ki, son iki il ərzində olan problemlərin həllində, məsələn, koronavirus pandemiyası dövründə və 44 günlük müharibə dövründə və ondan sonraki dövründə qazilərimizə göstərilən tibb xidməti sahəsində bizim rezidentlərimizin rolu danılmazdır. Doğrudan da fədakarlıq göstərməklə bizim həkimlərimizlə, tibb bacılarımızla yanaşı bizim əhalimizə və müharibədən sonra qazilərimizə böyük-böyük xidmətlər göstərmişlər. Mən fürsətdən istifadə edib bütün rezidentlərlə bir daha öz təşəkkürümü bildirirəm və bugünkü yubiley konfranslı münasibəti ilə onları təbrik etmək istəyirəm. Tədbirdə iştirak edən Azərbaycan Tibb Universitetinin rezidentura və magistratura şöbəsinin müdiri Məlahət Sultanova qeyd edib ki, konfransda Tibb Universiteti ilə yanaşı digər klinika bazaların rezidentləri də iştirak edirlər. Konfrans çərçivəsində təbii ki, elmi məqalələrlə, elmi məruzələrlə yanaşı bugün burada bizdə müxtəlif kurslar da keçiriləcəkdir. Yəqin ki, siz artıq onları gördünüz. Düşünürəm, bütün rezidentlərimiz üçün faydalı olacaq. Onların gələcəkdə Azərbaycan səhiyyəsi üçün mükəmməl yetişməsi üçün biz də çalışırıq ki, əlimizdən gələni edək, mövcud olan problemləri də tezliklə aradan qaldırmaq üçün səylə çalışırıq. Bugün və sabah davam edəcəkdir. Cərrahiyyə, terapiya və ginekologiya sikli üzrə 100-dən çox məruzə dinləniləcəkdir. Əziz Əliyev adına həkimləri təkmilləşdirmə institutundan qonaqlar, rezidentlərimiz var. Milli Onkologiya Mərkəzindən, Oftalmologiya Mərkəzindən bizim rezidentlərimiz iştirak edəcəklər. Mərkəzi Gömrük Xəstəxanasından bütün bazalardan rezidentlərimiz dəvətlidirlər. Azərbaycan Tibb Universitetinin beynəlxalq Əlaqələr Şöbəsinin müdiri Dosent Müşfiq Qurbanov da rezidentlərin xarici ölkələrin universitetləri ilə sıx əməkdaşlıq etdiyini bildirib. Ən sıx əməkdaşlıq etdiyimiz ölkələr sırasında təbii ki, Türkiyə birinci yerdədir. Bizim Türkiyənin 30-dan çox ali təhsil müəssisəsi universitetləri ilə iki tərəfli əməkdaşlığımız vardır. Əlaqələrimiz çox yaxşıdır. Məsələn, Almanya ilə, Avropa, Macaristan ilə, Portuqaliya ilə, Çin Tibb Universiteti ilə əslində coğrafiyaya baxsaq əlaqələrimiz çox yaxşıdır. Sadəcə bu əlaqələrdən yararlanmaq artıq rezidentlərin də özünə bağlıdır. Sonra rektor və Məlahət Sultanova yeni yaranan Səhiyyə TV ilə əməkdaşlıq barədə də xoş fikirlərini bildiriblər. Çoxdan gözlədiyimiz bir addımdır Səhiyyənin özünün televiziyası olması. Bilirsiniz ki, Səhiyyə bəlkə də ən tez-tez dəyişən, ən fəal, aktiv olan, interaktiv deyərdim sahələrdən biridir və ona görə də Səhiyyənin öz televiziyasının olması çox təqdirə layiq bir faktdır və biz də Tibb Universiteti olaraq tibb təhsilində, tədris sistemimizdə olan dəyişikliklər, elmi konferanslar sizin televiziya vasitəsilə işıqlandıra biləcək. Yeni yaranan Səhiyyə televiziyasından ümumiyyətlə bizim əməkdaşlığımız uzun bir müddətdir ki, davam edir. Bizim proyektlərimiz çox olubdur və bugün də Səhiyyə TV bizim yanımızdadır, həkimlərin yanındadır. Təbii ki, bu TV-nin yaranması bizim çoxdankı arzumuz idi və mən təşəkkür eləmək istəyirəm bir daha ki, tibbin bütün sahələrini işıqlandıracaq belə bir artıq televiziya fəaliyyət göstərir. Qeyd edək ki, konfrans Səhiyyə TV-nin informasiya dəstəyi ilə baş tutub.